Nazirlər Kabineti yanında operativ qərargah tərəfindən qəbul edilən xüsusi karantin rejimi qaydalarının təmin olunması istiqamətində Bərdə rayon polis şöbəsinin əməkdaşları tərəfindən tədbirlər davam etdirilir. Bu tədbirlər çərçivəsində elan edilmiş karantin rejimi qaydalarını pozaraq Bərdə rayonundan Bakıya gətirmək üçün sərnişin daşımağa cəhd edən rayon sakini Elşən Abdullayev saxlanılıb. O idarə etdiyi Renault markalı avtomaşınla sərnişinləri Bakıya gətirəcəyini vəd edərək kəndarası yollarla rayondan çıxmağa cəhd edib. Polis əməkdaşları tərəfindən saxlanılan Abdullayev Azərbaycan Respublikası İnzibati Xətalar Məcəlləsinin 211-ci maddəsi ilə təqsirli bilinərək inzibati qaydada məhkəmənin qərarı ilə 30 sutka həbs edilib. Abdullayev Elşən Şəmiroğlu, Bərdə rayon Əhməd kəndində yaşayıram. Bərdədən Bakıya sərnişin daşıdığım üçün polis əməkdaşları mənə aşkar verdilər. O zaman gətirdilər polis hörmətinə. Nə qədər pul qanunu da qanunu? 50 manat qanunu qanunu. Bilirdin də, yəni ki, bu olmaz qadar. Bəli, bilirdim. Vətəndaşlardan xahiş edirəm ki, karantin rejimi pozulmasınlar.